Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Tekasür suresinin müeyyen hisselerini izah edir, müeyyen məqamlara toxundu. Allah'ın izniyle bu günleri bir iki məsələmiz qalıb, bu sureden ona toxunmaq lazım. Deməli, birinci tekasürün qeyd elədiyi keçən dersimizde ki, təkasür nəfsi xəstəliklərdən biridir. Hamı tutula bilər, hamıda bu xəstəlik ola bilər və bu xəstəlik də insanı cəhənnəm oduna sala bilər. İndi sualı belə qoymaq lazımdır. Təkasür mütləq şəkildə dinimizdə bəyənilmir ya qeydi var, şərti var? Cavab belə olacaq ki, təkasür mütləq şəkildə bəyənilməz durumda deyil. Yəni, kim belə qanunu belə deyir də, kimdə təkasür varsa, o adam Allahın bəyənmədiyi bir şəxsdir və bu yolla davam eləsə, tövbə eləməsə, cəhənnəmə daxil olacaq. Belə bir söz demək düzgün deyil. Təkasürü müsbət səmtdə də istifadə eləmək olar, mənfi səmtdə də istifadə eləmək olar. Bəs niyə Qur'an-ı Kerim'de təkasürün bir tərif yeri yoxdur? Çünki insanların çoxu ta qədimdən bugünkü günə qədər təkasürü nədir? Mənfi səmtdə istifadə edib. Keçmiş dərslərdə qeyd eləmişəm ki, məsələn, Əl-Kəhf surəsində iki bağ sahibi olan şəxs, o bağı, bağatı çox olan, heyvanı çox olan, o çoxluqla nə edir? Öyünür, fəxr edir digərinin qarşısında və bu adam Allahın zikrindən uzaqdır. O heyvanı az olan, bağbağatı az olansa Allahı yad edir və o azlığından da şikayət eləmir. Və o azlığından da nədir? Şikayət eləmir. Yəni, təkasür Quran ayələrində baxanda görürük ki, məzəmmət qismində istifadə olunub, ələl xüsus da surə var. Bu mövzu haqqında təkasür surəsi. Yəni, evladla, malla, vəzifə ilə neynəmək? Öyünmək, başqalarının qarşısında fəxr eləmək. İndi yenə sualı təkrar edirəm. Mütləq şəkildə təkasür bəyənilməzdir ya yox? Cavab, xeyr, mütləq şəkildə bəyənilməz sayılmır. İnsanlar bu mövzunu bəyənilməz səmtdə çox istifadə elədiklərinə görə Allah Teala Qur'an-ı Kerimdə bu mövzunu məzəmmət edir. Amma Qur'an-ı Kerimdə təkasür adı ilə gəlməsə də təkasürün müsbət və yaxud təriflənən bir səmti də var. Harada deyil. Deməli, Yusuf surəsi 54-cü və 55-ci ayədir. Deməli, 54-cü ayədə Allah Teala Misir şahının əvəzin adından o kəlmə ki deyib, onu ayə olaraq gətirir. Qaləl-Məlik, Misir şahı dedi, İttuni bihi, Yusufu gətirin yanıma, əstəxlisuhu li nəfsi, istəxlasa mənası nədir? Xüsusi, hər bir şeylə, yəni vəzir. Onu özümə nə eləyəcəm? Vəzir eləyəcəm. Hər şeydə onu özümlə nə eləyəcəm? Şərik eləyəcəm, məsləhətləşəcəm. Onun rəyi olmadan bir addım nədir? Atmayacağım. Xəlvətim də, aşkarım da həmən o Yusuflə nə olacaq? Nizamlanacaq. Fəlləmmə kəlləməhu qalə innəkə liyumə lədeynə məkinun əmin. Deməli, Yusuf əleyhissalama şah nə verir? Özündən sonraki ən uca məqamı verir. Təşkil. Bu Yusufun vəzifəsi və məqamı. Bir, qalə icəlni, Yusuf əleyhissalam şaha dedi, icəlni alə xəzainil ard, inni hafizun alim. Deməli, nə qədər xəzinələr ki var yerdə bu şahın, belə deyək, hakimiyyəti dairəsində nə qədər xəzinə, var dövlət, təbii sərvətlər var, Yusuf əleyhissalam deyir ki, onların idarəsini vermənim, açarı vermənim.
İndi Yusuf Aleyhisselam nədir? Dikkat edin, indi bu iqtisadi məsələdə, ticarət məsələsində idarə edən şəxsdə iki sifət olmalıdır Quranda. Birinci sifət nədir? Deməli, hafiz, ikinci sifət alim. Yəni, o iqtisadçı və yaxud o tacir, onda hafiz və alim sifəti yoxdursa, onun ticarəti də, iqtisadı da iflas həddinə gəlib çatıb, məğlubiyyətə uğrayacaq. Alim nədir? Alim, yəni pul, para, ticarət, iqtisadiyyat, bunları idarə etmək üçün bilgi, savad. Yəni, əgər bir adam ticarətdə bilgisi yoxdursa, istər elm üzündən, istər təcrübə üzündən. Fərq eləməz, məsələn, insan var, heç bir orta məktəbi bitirməyib, amma güclü tacirlərdən biridir. Həmən bu şəxs gör götür mədrəsəsində oxuyub və 5 də alıb. Əlaçıdır gör götürdə. Harda səhv eləmək olar, harda olmaz, ziyanın yarısından qayıtmaq məfhumu və s. İlaxır, o bazarda ki, bu adam püxtələşir, adi məsələn bazarın heç belə piştaxtası da olmayıb bu adamın, qapıda durub nəsə satırmış. Sonra yavaş yavaş, indi dükkanı da var, bazarı da var, hər şey var. Amma orta məktəbi heç axıracan bitirməyib. Hə, bu gör götür, elə bir mədrəsəsin yaxşı oxuyur. Hafiz, alim. Hafiz nədir? Hafiz, yəni qoruyan. Ola bilsin şəxsin bilgisi olsun, amma ona tapşırılan şeyi qoruya bilməsin. Ona tapşırılan şey nədir? Qoruya bilməsin. Hər ticari məsələdə, əgər şəxsdə hafizlik, alimlik yoxdursa, o ticarət nədir? Məğul. Pulu verirsən birinə ki, qardaş, bu pulu işlətdir. Biz tanıdığım adamların problemi nədədir? Pulun verib müəyyən şəxsə, o şəxs həmin pulu məhv edib, aradan aparır. Günah bu şəxsin özündədir, pul verir. Axı biz meçiddə əhd bağladıq, Allahı şahid tutduq, Quranı, imamı şahid tutduq, möminləri şahid tutduq. Axı bu niyə belə eləyir? Səbəb budur ki, şəxs əlim ola bilər. Ticari məsələlərdən başı çıxan ola bilər, adı var, sanı var. Amma bu adam hafiz deyil, mal qoruyan deyil. Şəxsi iki səmtdə araşdırmalısan. Bu hafizdir, verilən mar dövlətə və əlimdir ticarət işlərinə, ticarətin idarə olunmasına yarar. Əgər bunlardan biri çatışmırsa, vermək. Versin də özü məzəmmət elə ki, bu niyə batırdı pulu? Özü neynə məzəmmət elə. Mənə gəlib çatan şikayətlərin çoxunda da araşdırmışam, görmüşəm, ya şəxs əlim deyil, ya da həfiz deyil. Hələ meçid əhlindən bu bəlaya düşənlər var. Pulu verib, bugünkü günə qədər də bir qəpi ala bilmir. Niyə? Ya əlim deyil o tərəf, ya da həfiz deyil. Diqqət edin. Deməli, Yusuf Əleyhisselam deyir ki, yerdə xəzainin ard, yerdə nə qədər xəzinə varsa, onun açarı nədir? Mənim əlimdə, vardır öyle. Deməli, Yusufun məqamı neydi? Məkanun, deməli, lədeynə məkinun əmin. Şahdan sonra şey, ikinci adam. Və ikinci məsələ, yerdə nə qədər xəzinə var, hamısı Yusufun ixtiyarında, andakı bazarda, dəyərsiz bir qiymətə satılmışdır Yusufun özü. Və üçüncü, qohum əqrəbə, evlad və qardaşlar. Ən çox qardaş kimdə olub? Yusuf Əleyhisselam. Ən çox qardaş Yusuf Əleyhisselamda olub. Deməli, təkasür ki, üç şeydə olar, evlad, qohum əqrəbə, qardaş, bu sən. Var dövlət, bir də məqam. Üçü də Yusuf Əleyhisselamda varmı, yoxmu? Var. Var. Məqamı da ucu olub, əvvəl vəzir, sonra şah. Hər iki, belə dedi, dünyada dünyəvi məqama da malik olub və ahirət, nübuvvət məqamına da malik olub. Hər iki
riyaseti elde eliyib, Allah o neyməti Yusuf Aleyhisselama verir. Bu məqam. Sərvət, şahın sərvəti və şah olmazdan da öncə bütün sərvətlər hamısı Yusuf'un ixtiyarındaydı. O nə qərar verəcəkdirsə, şah öncədən demişdi ki, hələ Yusuf nədir, mən də onu deyirəm. Var dövlət Yusuf'un ixtiyarında. Qohum əqrəbə və qardaş, evlat da Yusuf Aleyhisselam çoxu. Ən çox qardaş Yusuf Aleyhisselam. Yusuf Aleyhisselam bu qardaşlarla təkasür edibmi? Qardaşlarıma baxın, sarayda cəm olurlar. Xeyr. Var dövlətlə təkasür edibmi? Xeyr. O məqamı ilə bir qarışqanın ağzından bir arpa qabığını, cilbəti şəir deyilir. Həzrət Əli Aleyhisselam deyilir, cilbət şəiri belə heyvanın, həşəratın əlindən almamışam. Alıb mı? Xeyr. Deməli, təkasür olub Yusuf Aleyhisselamda. Amma təkasür Yusufu idarə eləmirmiş. Yusuf Aleyhisselam təkasürü neynirmiş? İdarə eləmirmiş. Məsələn, o qardaşların görəndə bu ayrılıqdan sonra insandır da, qardaşıdır. Qalxıb deyə bilərdi ki, ay qardaşım, atam necə, anam necə, filan necə. O qardaşlıq məfhumu ona təsir eləmədi. O idarə elərdi. Binyamini yanında saxlamaq üçün o Suva-əl-Məlik məsələsi, şahın piyaləsi və buna bənzər məsələlər. Ki, var dövlətin idarəsi, onlara kifayət qədər və onlar kimi ehtiyac olan şəxslərə kifayət qədər nə verirdi? Himlu bəir, dəvə yükü verirdi ki, gedin bu qıtlıq dönəmində ailələrimizi dolandır. Və məqamdakı öz yerində Yusuf Aleyhisselam idarə edirdi. Başqa bir misal, Həzrət Əli Aleyhisselamı biz və başqaları ilə təsəvvür edirik ki, ac yatıb ac dururmuşlar. Ac yatıb ac dururmuşlar. Xeyr, elə deyil. Peyğəmbərimiz Muhammed Xeybər müharibəsindən sonra o Fədək bağlarını Həzrət Əlinin ixtiyarına verəndən sonra o dönəmə qədər deyə bilərik, vəziyyət ağır idi. Amma Fədək bağları Həzrət Əli Aleyhisselam Fatimə Zəhraya vermişdi. Amma Fatimə Zəhra salamullah əleyhə gedib orada işləmirdi ki, bel vursun, onun xurmasını yığsın, meyvə. Yox, Həzrət Əli Aleyhisselam, İmam Həsən və Hüseyin Aleyhisselamlar o bağı Peyğəmbər dünyasını dəyişənə qədər və birinci zülm olaraq onların əlindən o bağı, niyə məhz başqalarının da bağı vardı? Niyə məhz o bağ? Çünki o bağın gəliri çox böyük idi. O bağın gəliri Həzrət Əlinin əlində qalsaydı, o hadisələr baş verməyəcəkdi. Siyasi addımlardı. Maliyyəni qurutdular, verə bilmirlər axı nəsə ehtiyacı olana, qapıları döyüb, kisələri qoymağa, nəsə olmalıdır ki, döyüb qoyasan da. Maliyyəni qurutdular ki, maliyyə baxımından kimisə ələ ala bilməsinlər. Peyğəmbər maliyyə ilə kimisə ələ alırmış, bəli, kafirlərə zəkatdan verilmiş. Bunlara deyilir Quranda, Quranda ya hədisdir. Müəlləfətil qulub, qəlblərini yumşaldaraq özünə düşmən kəsməmək. Amma düşməndirlər, ha? Məsələn, misal, Peyğəmbər, misal təsəvvür eləyək. Müəyyən kafir qəbiləsinə zəkatdan onların ehtiyacı yoxdur, ha? Pulu da var, malı da var. O zəkatdan verirdi onlara. Niyə Məkkə müşrikləri ilə saziş bağlamıyor? Onlarla mənim əleyhimə neyləmiyim? Birləşim. Quran ayəsidir o. Əlləfətül qulub. Zəkatın bir qismi də veriləndə bir miskinə verirlər zəkat. Bir də imkanlı qeyri-müsəlmanı.
ki Peygamberin, imamın əleyhinə ne inəməsin? Qalxmasın. İndi bu şeyler, bu maliyyə mənbəyləri qurudulanda təbii ki o misal deyə Əbu Süfyan həmin o müşriklərə cəhənnəm odundan biraz versə onlar birləşəcək, qənimət falan vəd verir. Amma o şeyleri Peygamber öncədən onlara versəydi, onlar deyəcəkdi biz istəyimizi almışıq da. Niyə? Qəbiləmizin fərdləri ölsün. Onsuz Peygamber bizə verir. Sən indi təcrübə edirsən, o səndən qabaq verir. Belə siyasi idarə etmələr olub dinimizdə. İndi də qüvvəsindədir. Yəni risalələrə baxsız, zəkatın paylanma yerlərindən də biri müəlləfətil qulub. Hər halda bağ, Fədək bağlarının gəliri çox idi. Və Həzrəti Əli əleyhissalam, İmam Həsən əleyhissalam, xanım Zəhranın evinə oradan kisələrlə qızıl daxil olmurdu. Ambara yığıb saxlasın, o olmurdu. Fəqir, füqara, miskin və yaxud İslamın dərdinə oradan nə qədər Peyğəmbər dünyasını dəyişənə qədər istifadələr olub, amma o olan Həzrət Əlini, Fatimə-i Zəhranı, Həsən Hüseyni idarə eləmir. O təkasürü onlar Yusuf əleyhissalam necə idarə edirdi, Əhl-i Beyt də o cürünə o təkasürü müəyyən müddətə qədər idarə eləyiblər. Şəriət hökmü var. Təbii sərvətlər, dağların başı, sahibsiz vadilər, sahibsiz meşələr, hamısı zamana imamının mülküdür. Bu qədər var dövlət, təkasür imama zərrə qədər təsir eləmir. İmam həmən bu təkasürü nə edir? O idarə edir. Deməli, sual təkrar edirəm, cavabını da qısa verirəm. Təkasür şəriətimizdə bəyəniləndi ya bəyənilməyəndi? Əl cavabı ələ dəlik, baxır harda və kimdə? Ümumi şəkildə bəyənilmir. Çünki insanların çoxu təkasürü idarə etmir, onlar təkasür onları idarə edir. Amma az bir təbəqə təkasürü idarə edib və az bir mömin də mümkündür ki, təkasürü neynəsin, idarə eləsin. Başqa məsələ də var, vaxtlardır. Onu saxlayar gələnlər. Allah and verir, İzzət Cəlalına xatir, vətənimizi əmin-əman qərar versin. Allah and verir, İzzət Cəlalına xatir, vətənimizi, müsəlmanları, Allah bəndələrini Allah Teala gözlənilməyən bəlalardan xilas eləsin. Allah Teala məscid əhlinə uzun ömür can sağlığı bəxş eləsin. Zəmanə imamının zuhuruna Allah Teala təcil eləsin. Əsgərlərimiz salim, qanim ailələrinə qovuşsun. Dualarımızın qəbul müstəcəb olması üçün Peyğəmbərimizə salam.